Niyə başımı bağlamalıyam? Yəni bu mənim üçün həmişə sual idi. Hicablılarla hicabsızları qarşı-qarşıya gətirib özümüz çəkilək kənara. Bu oyunun arxasında nəsə başqa bir şey var. Siz bununla nə mesaj vermək istəyirsiniz? Siyasətdən istifadə eləyirlər, dindən istifadə eləyirlər. Hicablı qadınları hicabsızlara qarşı qoymaq. Hər iki bu ölkələrdə, yəni zorla onu tətbiq eləyirlər qadınların üstünə. Cəmiyyəti bir-birinə qırdırmaq Bəli. politikası. Heç biri yəni qabağa getməsinlər, azad olmasınlar. Nəyə nail oldu? Hər vaxtınız xeyir, hörmətli Dip-Dip izləyiciləri. Sözün açığı bu gün əsas mövzumuz elə qonağımızdır. Çünki o Əfqan qadınını həyatda, cəmiyyətdə təmsil eləyir. Eyni zamanda da İran kültürünün, İran toplumunun bir parçasıdır. Bütün əməli fəaliyyəti ilə Əfqan qadınının, müsəlman qadınının və ümumiyyətlə qadının əsl kimliyini və ruhunu ifadə eləyir. Belə ki, bu gün qonağımız rəssam Hədiyə Əzizidir. Xoş gəlmisiniz. Çox sağ olun. Xüsusilə sizin rəsmlərinizdə daha çox qadın portfolyosu üzə çıxır. Qadın kimliyi. Sanki ancaq qadınları çəkirsiniz. Niyə ancaq qadınlar? Mən uşaqlıqdan, düzdür Əfqanistanda anadan olmamışam mən, amma həmişə xəbərlərdə görürdüm ki, elə bil ki, mənim həyatım elə o qadınlar olmuşdu. Çünki xəbərlərdə bütün hamısı qadınlarla bağlı idi. Xəbərlərdə görürdüm ki, necə zülm idi, yəni o qadınların həyatında, onların hətta belə normal bir məktəbə getmək, instituta getmək. Yəni uşaqlıqdan mən böyümüşəm elə bu qadın mövzusu ilə. Ona görə mənim üçün çox yaxındır. Və çəkdiyiniz qadın rəsmlərinin əksəriyyətində mən qadınları sizin kimi müasir qiyafədə görürəm. Yəni belə deyək də, onları Əfqanistanda və yaxud İranda olduğu kimi çadralı görmürəm. Siz bununla nə mesaj vermək istəyirsiniz? Mənim beynimdə, yəni qadın necə olmalıdır, onu yəni təsvir eləməyə çalışıram. Nəinki çadrayla, nəinki zorla onun başını örtməklə, yəni qadın özü istəsə, hə, onu eləyə bilər. Amma biz bunu bilirik ki, Əfqanistanda və xüsusilə İranda hər iki bu ölkələrdə, yəni zorla onu tətbiq eləyirlər qadınların üstünə və belə olmamalıdır, onu prosta göstərməyə çalışıram. Və ona görə mənim beynimdə, yəni qadınlar necə mən təsvir edirəm onu rəsmlərdə, yəni belə olmalıdırlar. Sizcə niyə belə deyirlər? Yəni indi mən gələcəyəm İran mövzusuna. Siz Əfqan milliyyətindənsiz deyə ilk öncə Əfqanları soruşuram. Niyə belə deyirlər? Məsələn, Əfqan toplumu harda itirdi? Çünki 70-lərdə, 80-lərin hələ 80-ləri adlamamış o böyük müharibədən qabaq əslində Əfqanistanda da qadınlar sizin kimi idilər. Düzdür, hicablı olanlar var idi, hicabsız olanlar var idi. Örtünmək bir seçim idi. Əfqanistan toplumu 70-lərin gözəl günlərini harda itirdi? Necə itirdi? Nədə səhv elədilər sizcə Əfqanlar? Bunun səbəbləri əslində çoxdur. Yəni bir-iki səbəbi burada yoxdur ki, mən onu izah eləyəm və ən əsası siyasətdir. Yəni siyasətdən istifadə eləyirlər, dindən istifadə eləyirlər. Bunların bütün hamısını qarışdırıblar bir-birinə və çalışırlar ki, elə Əfqanistan olsun, İran qadınları olsun, heç biri yəni qabağa getməsinlər, azad olmasınlar. Yəni o gücü elə bil ki, qadınları vermək istəmirlər. Siz özünüz də bilirsiniz ki, bizdə yəni Əfqanistanda Ruslar gəldilər, Amerika gəldi. Yəni bütün bu güclü ölkələr yəni Əfqanistanda olmuşlar. Bu axırıncı dəfə də elə Amerika yenə təzədən sağ olsun giriş elədi. Yəni bunlar bütün hamısı siyasətdir. Yəni mən deyim ki, bir səbəbdir, yox. Amma bax bütün bu siyasətlərin fonunda Əfqan toplumunun özünün də bu hadisələrə bir reaksiyası oldu. Məsələn, Molla Ömər hərəkatı oldu və yaxud da Raşid Dostum dəstələri oldu. Bu silahlı qruplaşmalar özləri də əslində nələrsə eləməyə çalışdılar Əfqanistanda. Bir demokratik niyə hərəkat yaranmadı? Niyə bu gün Əfqanistanda belə heç olmasa İraqdakı kimi bir rejim yoxdur, amma daha qaranlıq, daha belə radikal bir kəsim var və sizə elə gəlmir ki, əslində Əfqan xalqı elə məhz adını çəkmədik səhərdən, qoy deyək də burada problem yoxdur. Talibanı dəstəkləyir. Siz də oradan fikirləşmirsiniz ki, Əfqan xalqı özü ürəklə Talibanı dəstəkləyir. İndi dəstəkləyən var. Mən demirəm ki, yoxdur. Yəni razı qalanlar da var. Kim ki daha çox belə dinin üstünə düşür və elə bilirlər ki, bunların elədiyi hərəkətlər hamısı yəni dinə aiddir. Belə yəni insanlar da var. Yəni mən onu demirəm ki, yox, sıfırda. Hamı deyir ki, yox, mən Talibanla yəni bizim işimiz yoxdur, biz onları dəstəkləmirik. Belə bir şey yoxdur.
Orada var əslində Əfqanistanda belə bir qrup. Amma hamısını deyə bilmərəm. Yəni çoxu istəmirlər. Çoxu istəmirlər. İstəmirlər, bəli. Amma Talibanın qayıdışına da mane olmadılar. Hətta belə deyək, bu gün Talibanın varlığına da səs çıxarmırlar. İndi baxın, bir dövlət Əfqanistanda 40 ilə yaxındır, yəni bəlkə də ondan daha çoxdur ki, müharibələr baş verib və iqtisadi baxımından, yəni iş baxımından bütün hər şey zəifdir. Yəni oradakı yaşadığı insanlar, onların bütün hamısı yəni zəif və aşağı səviyyədə olan insanlardılar və onlar siz bunu düşünün ki, hansı pulla, hansı güclə dövlətin ya da belə deyim də Talibanın qabağına dursunlar və yaxud da döyüşsünlər. Ölkəni və o insanlar bütün hamını çox aşağı səviyyədə saxlayıblar. O da siyasətə görədir ki, heç kim dövlətə qarşı yəni çıxmasın. Siz dediniz Əfqanistanda doğulmamışam. Bəli. Gəlin bir sizin həyat hekayənizə də baxaq. Çünki bu həyat hekayəsinə baxanda Hədiyə xanımın həyatı Əfqanistandan İrana keçir. Amma onu Azərbaycanla birləşdirən nə oldu? Siz necə bu qədər yaxşı Azərbaycan dilində danışırsınız? Çox sağ olun. Yəni ümumiyyətlə necə oldu? Siz Əfqanistanda doğulmamısınız. Mən bilirəm İranda doğulmusunuz. Bəli. Niyə? Nə vaxt? Nə üçün? Ailəniz niyə oradaydı və necə oldu ki, siz Azərbaycandasınız indi? İstəyirəm bir balaca oradan da məlumat verəsiniz. Belə deyim də, mənim atam Birinci Qarabağ müharibəsində yəni döyüşmüşdü deyə, ona görə o vaxt subay idi. Bura gəlmişdi, Azərbaycana gəlmişdi. Könüllü olaraq burada döyüşmüşdü. Sonra buradan yenə təzədən Əfqanistana qayıdır və yəni müharibədən sonra Əfqanistana qayıdır, orada evlənir. Evlənəndən sonra müharibə çox pis bir müharibə baş verir. Ona görə məcbur qaldılar ki, İrana getsinlər. Burada bir sual yaranır əslində məndə. Atanız digər soydaşlarına qoşulub cihad fətvası və cihad uğrunda belə deyim, müsəlmanların hüquqlarını bərpa etmək üçün Azərbaycana gəlir, Qarabağda döyüşür. Amma sonra öz ölkəsində müharibə başlayır, amma öz ölkəsindəki müharibəyə niyə qoşulmur? İndi müharibələr siz düşünün ki, burada hətta bu çətin sual idi. Onu bilmirəm nədir. Onda niyə döyüşməyib? Həqiqətən soruşmamışam, maraqlanmamışam onu. Məncə bilirsiniz niyə görə döyüşməyib? Çünki burada müsəlmanların yanında ermənilərə qarşı döyüşürdü. Amma öz ölkəsində müsəlmanlara güllə atdığı bir şəraitdə olmaq istəmədi sadəcə. Məncə bu daha məntiqli ola bilər. Onu soruşmamışam heç. Heç maraqlanmamışam. Və İrana gəldi. Aha, bəli. Və siz İranda doğuldunuz. İrana gəldilər. İranda Tehran şəhərində mən anadan olmuşam və 17 yaşıma qədər səhv etmirəmsə elə orada idim. Yəni İranda idik biz. Ondan sonra da yəni İranın da vəziyyəti, yəni belə deyim də çox da wow bir şəkildə deyildi də. Əfqanistanla fərqi nədir? Məsələn, ananız mən bildiyimə görə Əfqanistanda doğulub. Bəli. Ananız ömrünün böyük bir hissəsini Əfqanistanda, gənclik illərini orada yaşayıb. Siz Tehranda doğulmusunuz və yeniyetməliyin sonunu, gəncliyin ilk dövrünü Tehranda yaşamısınız. Bəli. Ananızla həmsöhbət olursunuz və 2 qadın var. Ananız və siz. Biri Kabil, məsələn götürək, digəri Tehran. Kabildə və Tehranda qadın olmaq necə hissdir? Nə fərqi var? Ortaq cəhətləri nədir, fərqli cəhətləri nədir? İranın vəziyyəti, yəni qadınlara baxanda oradakı vəziyyət daha yaxşıdır. Əfqanistana nisbətən. Əfqanistana nisbətən daha yaxşıdır. İranda yəni təhsillə bağlı heç bir problem yoxdur. Təhsil yəni orada ucu sərhəd qoymayacaqlar sənin üçün ki 9-cu sinifə kimi ya da nə bilim 11-ci sinifə kimi oxuyursan ondan sonra düzdür Talibandan qabaq, yəni bizdə elə bir problem yox idi. Qadınlar bütün hamısı instituta gedirdilər, işləyirdilər. Hətta bizdə TV-də yəni başı açıq, yəni çıxış eləyirdilər. Yəni heç bir problem yox idi o vaxt. Taliban gələndən sonra bütün hər şey dəyişildi. İndi mən də xəbərlərdə görürəm ki, qadınların, yəni uşaqlar belə deyim də, qız uşaqlar 6-7-ci sinifə qədər oxuya bilirlər. Ondan sonra icazə yoxdur. İnstitut icazə yoxdur. Hətta kişilər üçün geyim ucu fərqlidir. Fərqli geyimlə ucu çıxmalıdırlar. Hətta instituta əgər getmək istəyirlərsə, məktəbə getmək istəyirlərsə, onda yəni fərqli şeylər çox oldu Taliban gələndən sonra. Amma Tehranda
Elə deyil. Tehranda xeyr. Tehranda belə şeylər yoxdur. Yəni qadınlar rahat şəkildə, yəni məktəbə gedə bilirlər, instituta gedə bilirlər, işləyə bilirlər. Bunlar yaxşıdır. Yəni bu cəhətdə yəni İran daha yaxşıdır, Bəs nəinki Əfqanıstan. Tehranda qadın olmağın mənfi cəhətləri nələrdir? Tehranda qadın olmağın mənfi cəhətləri iş baxımından belə deyim. Düzdür, icazə var, işləyə bilirsən. Bu bəlkə belə deyim, bütün ölkələrdə olan bir şeydir. Yəni qadınların qabağına çıxan bir məsələdir. Amma əsas olaraq İranda məcburi o hicab var. İdi. İdi. Ona gələcəyik. Məcburi hicabla bağlı problemlər çox idi. Yəni qadınlar istəmirdilər. Mən istəyirəm ki, Tehranda yaşadığınız müəyyən çətinliklərdən olubsa əgər danışasınız. Hansı ki, onu normal qadın normal ölkədə yaşamır, onu məhz İranda yaşayır. Belə böyük bir çətinlik, yəni mənim üçün, yəni mənim qabağıma çıxmamışdı. Sadəcə bunu həmişə özümə sual verirdim ki, az yaşda olanda, yəni mən özüm niyə başımı bağlamalıyam? Yəni bu mənim üçün həmişə sual idi. Və onu da axırda gəlib çatırdım ki, din elə istəyir. Bunu mənə demirdilər ki, yəni İranın dövləti belə deyim də, onlar istəyirlər. Mənə prosta deyirdilər ki, din bunu bizdən istəyir və bunu eləməlisən. Və mən də məcbur olaraq yəni başımı bağlayırdım. Hara gedirdim, onu eləyirdim. Hətta yadımdadır, heç vaxt yadımdan çıxmır. Bir dəfə ziyarətə getmişdim, bilmirəm hansı ziyarətə idi. Çox normal bir şəkildə mən geyinib çıxmışdım. Prosta saçım biraz arxadan çıxmışdı. Qayıdıb mənə bir xanım gəldi, yaxınlaşdı, özü çox pis. Gəlib mənə yaxınlaşdı, mən qorxdum. Dedilər ki, bəs parkda deyilsən, ziyarətə gəlmisən, saçlarını yığışdır. Və mən hələ heç bilmirdim ki, saçım hardan çıxmışdı ki, mən onu yığışdırmalıyam. Sonra gördüm ki, hə, biraz da belə çıxsa belə ziyarətdə xüsusilə onun şey var, gəlib qışqırırlar. Amma çöldə yox. Amma diqqət yetirdinizsə, məsələn, İranda əxlaq polisi var. Sizə Bəli. əxlaq polisi yaxınlaşmayıb, bir həmcinsiniz yaxınlaşıb. Demək ki, bu sadəcə rejimlərin, sistemlərin problemi deyil. Bu həm də kültürün, insanın problemidir ki, sanki o insanda nəsə yoxdur da, yəni nəsə anlayış və qavrayış yoxdur. Çünki Allahın evinə gəlmiş bir insanı və Allahın yaratdığı bir insanı bir saç telinə görə qınayıb onu Allahın evindən uzaqlaşdırmaq olmaz. Düzdür. Yəni bu irfana uyğun deyil. İslamın mədəniyyətinə əslində uyğun bir şey deyil. Niyə belədir? Belə deyim də, o qədər bunu təbliğ eləmişdilər ki, televiziyada, sosial mediada, bütün hər yerdə görürsən ki, belə qadınlar çıxıb sənin qabağına gəlirlər və insanlar elə fikirləşirdilər ki, onların məntiqinə belə şey gəlmişdi ki, biz bunu eləməliyik çünki xeyir bir iş görürük. Savabdır. Savabdır. Bəli. Ona görədir ki, yəni deyirəm siyasətlə dini bütün hər şeyi qarışdırıblar bir-birinə. Və olan qadınlar oldu. Bəli. Yaxşı, keçək İranın reformasiyasına. İranda Məhsa Əmini hadisələrindən sonra gözləyirdik biz. Məhz hicab zərurəti olan qanunun geriyə götürülməsi, yəni hicabın sərbəstləşdirilməsi. Bu proses biraz yubandı və indi gəldi və indi İranda artıq hicab məcburi deyil, o azad bir şəkildə, yəni qadın istəyər hicab taxar, istəyər taxmaz. Bu formaya gəlib çıxdı və mənə maraqlıdır. Necə oldu? Yəni İran kimi bir rejim, İran kimi hicabı namus bilən bir rejim, İran kimi hicab dəyərlərinə sığınan, hicabı özünün örtüyü bilən bir rejim birdən-birə hicab məsələsində xalqa güzəştə getdi. İran qadınları nəyə nail oldu? Siz necə özünüz bunu eşidəndə şoka düşmüşdünüz? Mən də eyni vəziyyətdə idim. Çünki həqiqətən heç inana bilmirdim onu. Mənim podruqalarım mənə videolar Rus sözləri əfqanların da dilinə düşür. Mənim rəfiqələrim videolar mənə atırdılar və mən həqiqətən inana bilmirdim. Çünki İrandan gözləmirdim elə bir şey. Və əminəm ki, bu oyunun arxasında nəsə başqa bir şey var. Nə ola bilər məsələn? Bəlkə elə İranda qadınlar və yaxud da tək qadınları deməyim. Çünki orada da var axı dinə bağlı olanlar. Və mən Instagramda falan görürəm ki, hicablı qadınlar, açıq, biraz saçı falan belə deyim, açıq-saçıq deməyim. Hicabsız qadınlara qarşı videolar düzəldib paylaşırlar. Yəni bunlar mənə elə gəlir ki, o cəmiyyəti bir-birinin, yəni necə deyim onu? Cəmiyyəti bir-birinə qırdırmaq politikası. Bəli, mənə elə gəlir. Çünki ola bilməz o boyda
hicab təbliğ eləyirsən, o boyda nə bilim, nə qədər qızları, yəni şey olub, hətta Məhsa xanımdan siz danışdınız. Yəni bunlar az şey deyirlər ki, birdən-birə dövlət qayıdıb belə bir hərəkət eləsin. Əslində heç mənim ağlıma gəlməyən bir şey dediniz ki, hicablı qadınları hicabsızlara qarşı qoymaq. Bu rejimin ənənəvi üslublarından biridir. Bəzən özü nəyləsə mübarizə aparır cəmiyyətdəki müəyyən qanadla. Məsələn, nümunə gətirəm, Urmiya məsələlərində bizim Azərbaycanlılarla rejimin ciddi konfliktləri oldu 2009 və sonrasında və rejim gördü ki, Azərbaycanlılarla özü bacarmır, bu bir əks inqilab doğuracaq. Ona görə də kürdləri və yaxud fars millətindən olan bəzi etnik ünsürləri Azərbaycanlılarla qarşı-qarşıya qoydu. İndi fikir verirsinizsə, İranda rejimlə Azərbaycanlılar arasında problem yoxdur. Hətta rejimin hər iki qanadında, istəyir Ayətullah qanadında, istəyir prezident administrasiyasında Azərbaycanlılar təmsil olunurlar. Amma problem davam edir. Bu dəfə rejimlə Azərbaycanlılar yox, kürdlərlə Azərbaycanlılar arasında problem var. 2022-dən davam edən o hicab böhranı sürə gəldi, davam elədi və indi rejim gördü ki, artıq bu hicabsızlaşdırma aksiyasına getmək lazımdır ki, hicablılarla hicabsızları qarşı-qarşıya gətirək və özümüz çəkilək kənara. Əlbəttə ki, elədir. Çox möhtəşəm əslində. Parçalar hökmsürü İran möhtəşəm həyata keçirilir. Amma dırnaqarası möhtəşəm həyata keçirilir. Yəni heç bir addımı onlar boş-boşuna atmırlar. Yəni tək İrandan getmir söhbət, bütün ölkələrdən gedir. Vəbşə ölkələri biz qoyaq bir qırağa, yəni bir insan özü heç vaxt boşuna addım atmır. Həmişə düşünür. Həmişə düşünür və onlarda da elə qadın deyəsən qadınlardan həqiqətən çox qorxurlar. Qadının gücü onları bilmirəm niyə belə qorxudub ki, bu hərəkətləri ucu başlayıblar. Çünki İranda tək problem, yəni qadın problemidir. O qədər problemlər var siyasət, Amerika ilə bağlı, nə bilim, başqa ölkələrlə bağlı. Niyə belə bir hicabı ancaq yapışıblar? Və bu yaxınlarda hətta siz təsəvvür eləyin ki, Xamneyinin səhv eləmirəm müşavirlərindən birinin qızının toyu oldu və o açıq-saçıq bir libasda, ağ gəlinlikdə atasının qolunda mərasimə gəldi. Orada da hicab yox idi və maraqlıdır. Çox maraqlıdır ki, bu görüntülər İranın ali dini rəhbərini narahat eləmir. Onu daha çox Azərbaycanda baş verənlər falan narahat eləyir. O nəysə, o başqa bir məsələ. Onu prosta, yəni sadəcə gözləmək lazımdır ki, yəni bunu nəyə görə eləyiblər? Siz bizim ölkəyə qonaq qismində gəlmisiniz. Düzdür, yaşayırsınız, burada oxumusunuz, işləyirsiniz. Müqayisə eləyəndə necə müqayisə eləyərdiniz? İran, Əfqanistan, Azərbaycan və yaxud getdiyiniz başqa bir ölkələrdə. Bax, bu ölkələrdə qadınların vəziyyəti nisbətdə götürsək, Azərbaycanla digər ölkələri necə müqayisə eləyərdiniz, necə qiymətləndirərdiniz Azərbaycanı? Sizdə qadınlarla bağlı mən problemlər çox az görmüşəm. Yəni belə böyük bir problem görməmişəm. Elə bir dəfə institutda mən bu məsələni açdım və dedim ki, bəs yəni Azərbaycanda elə böyük bir problem yoxdur qadınlarla bağlı. İndi ola bilsə. Hansı ki, yəqin ki, kimsə deyirdi ki, qadın hüquqları falan. Bizdə bəzi aktivistlər var, amma onlar dırnaqarası aktivistlərdir. Bəli, mən heç bir ölkəni gedib gəzməyən insandan, yəni qayıdıb belə bir söz deməməlidir. Xüsusilə mən özüm elə bir ölkədə, yəni elə bir ölkənin vətəndaşıyam və elə bir ölkədə anadan olmuşam ki, yəni orada qadınları bilirəm ki, hansı səviyyədə necə yaşayırlar, problemləri nədir. Və düşünün, mən İrandan yəni gəlmişəm, Azərbaycanda yaşayıram və görürəm ki, qadınlar həqiqətən normal vəziyyətdə yaşayırlar. Yəni bunlarda böyük bir problem mən görmürəm burada. İstəyirəm biraz rəsmlərinizə qayıdaq. Rəsmlərlə bağlı yekun xəyalınız nədir? Nə etmək istəyirsiniz? Bu qadınları çəkib axırda hara gedib çıxacaq bu qadınlar? Mən əslində çox istəyirdim ki, sərgim olsun. Keçən il mənim sərgim olmalı idi. Prosta bəzi problemlərə görə o sərgi alınmadı. Və dedilər ki, yəqin rusca sözlər tez-tez deyirsiniz, olmaz. Yox, yenə istifadə elədim. Prosta, sadəcə. Yoxdur, narahat olmayın. Bu sizin ayıbınız deyil. Bu Azərbaycan cəmiyyətinin ayıbıdır ki, o qədər cəmiyyətimizdəki insanlar rus dilli sözlərdən istifadə edir ki, sonradan bizim ölkəyə gələn, bizim cəmiyyətə inteqrasiya olunmuş sizin kimi qonaqlar, insanlar da başlayırlar o sözlərdən istifadə edib danışmağa. Və deyirlər, elə olub, hə. Mən sonralar hətta öyrənmişəm ki, bəzi istifadə elədiyim sözlər onlar rus sözlərdir. Yəni mən bunu heç bilmirdim. Məsələn, xaladenik. Aha. Mən probkanı belə bilmirdim ki, rus dili.
Yəni bunları mən sonralar öyrəndim və çalışıram ki, bu xüsusilə prosta sözünü istifadə eləməyim. Uje. Yəni istifadə Yaxşı, eləməyim. mən sizə təzyiq göstərməyəcəm. Necə ürəyiniz istəyir, o qədər də rahat danışın. Bu qədər belə Azərbaycanca danışmağınız bizim üçün çox böyük fəxrdir ki, Diliniz çox gözəl bir dildir. Yəni istəmirəm həqiqətən ki, parçada başqa istəyir, amma başqa sözlərdən istifadə eləməyi həqiqətən istəmirəm. Çalışıram ki, olmasın. təşəkkür edirəm. Qaydaq suala. Nəyə nail olmaq istəyirsiniz? Baxın, rəssamlıqda indi elə olub ki, rəssamlıqda sadəcə elə pul qazanmağı daha çox düşünürlər ki, pul qazansınlar. Çünki sərgilər eləyəndən sonra, yəni o sərgilərdə pul çox qazana bilərsən. Amma məndə elə olmayıb. Ona görə məndə ikinci işim var və oradan pul qazanıram. Çünki rəssamlıqda mən o pul qazanmaq falan onları bütün hamısını qoymuşam bir qırağa. Sadəcə sənətinizi yaşadırsınız. Bəli. Əfqan qadınını yaşadırsınız. Belə deyim də, mən hətta bizdə elə bir dərs var, Çəkdiyiniz kompozisiya. bütün qadınlar əfqandır. Bəli. Kompozisiyada biz axtarışlar eləyirik və o axtarışlarda mən həmişə elə olub ki, müəllimlər mənə qayıdıb deyiblər ki, bəlkə bu qadın mövzusundan çıxasan, başqa bir mövzuya gedək, nəsə başqa bir mövzu bəlkə seçərsən, fərqli olsun, diplom işlərimizlə bağlı. Biz eskiz eləyəndə onsuz da mövzunu, yəni mən beynimdə saxlamıram ki, hə, bu gün mən oturub ancaq qadınla bağlı nəsə bir eskiz eləyirəm. Amma elə olur ki, işi işləyəndən sonra axırda görürəm ki, yenə qadının təsviri çıxır qabağıma. Gəlin biraz psixologiyamıza gedək. Niyə ancaq, yəni mən bu sualı verdim sizə düzdür. Amma mənə doğrudan indi dediniz bir də maraqlı gəldi ki, rəssamın beyninin təhtəl şuurunun böyük bir hissəsini, özə qadın rəssamın təhtəl şuurunun böyük bir hissəsini ancaq bir millətin qadınları təşkil edir. Çox ağır bir şeydir. Bu yükü neçə il daşıya bilərsiniz ki? Nə qədər məsələn qadın çəkə bilərsiniz ki? Bu barədə düşünmüsünüz? Daha neçə il qadın çəkəcəksiniz? Qadınlar öz azadlığını ən azından bir səviyyəyə kimi ala biləndən sonra bəlkə mən də azaltdım. Amma çox istəyirəm ki, hələ də davam edeyim. Bizdə belə deyim də, Əfqanistanda bir səviyyəyə kimi biraz o azadlıq falan bunları biz gördük Talibandan qabaq. Amma elə oldu ki, dövlət dəyişildi, yenə təzədən sıfırdan. Yenə təzədən qadınlar çadıra ilə çıxmalıdırlar, yenə təzədən qadınlar mütləq bir kişi onların yanında olmalıdır, sonra çıxa bilirlər. İşlə bağlı olan problemləri mən burada hətta qeyd edə bilərəm ki, qadın qətiyyən işləyə bilmir məktəbdə, yəni qadınlar, qızlar 7-8-ci sinifə qədər oxuya bilirlər, ondan sonra yox. Yəni bunlar çox böyük problemlərdir və mənə elə gəlir ki, mən bu qadın mövzusuna davam eləyirəm və davam eləməyi də həqiqətən mənə çox yaxındır bu mövzular. İnsan rəssama ən əsas mövzu odur ki, sənə yaxın olan bir mövzunu seçərsən və mənim üçün sadəcə qadındır. Yəni başqa bəlkə də o görmüşəm deyə uşaqlıqdan, onunla yaşamışam deyə, bəlkə ona görədir ki, yəni bu mövzuda mən çıxa bilmirəm. Verilişin son sözlərində özünüz dediniz. Vallahi elə bir son bir monoloq dediniz ki, mən onun üzərinə heç nə deyə bilmərəm. Arzumu bölüşə bilərəm ki, əsrin əvvəllərində bizim ölkəmizdə aşağı-yuxarı Talibanla bənzər bir mühitdə idi. Azərbaycanda teatr açılırdı, mədəniyyət ocaqları açılırdı, amma qadınların orada iştirakına icazə verilmirdi. Təsəvvür edirsiniz, qadın tapa bilmirdilər səhnəyə çıxarmağa. Bizim qadınımız o qədər cəmiyyətin mədəni və siyasi proseslərindən o qədər təcrid olmuşdu ki, onu heç yerdə tapa bilmirdilər. Buna görə Ömər Faiqlər ortaya çıxdı. Onlar bir qadına hürriyyət çağırışı elədilər. Məmməd Əminlər çıxdı, qadınlara siyasi hüquqlar verdilər. Və buna görə də bu proses davam elədi və Cəfər Cabbarlılar çıxdı. Onlar Sevil əsərlərini yazdılar və bu əsərlər Azərbaycan qadınının skeletini, strukturunu, psixoloji portretini formalaşdırdı. Və bu əsərlər, bu fəaliyyətlər, əsrin əvvəllərində görünən bu işlər bugünkü Azərbaycan toplumundakı qadını yaratdı. Və sizi bu gün bizim qonaq etməyimizdə ana məqsəd sadəcə İranda və Əfqanistanda qadınların mövcud durumu və vəziyyətini öyrənmək deyildi. Biz bir qadınlarımıza mesaj vermək istədik ki, bu nümunə də var. Və bu yaxşı nümunə deyil. Hansı ki, bugün bizi bəzən qınayırlar, bizim ölkəmizin sekülərizmini tənqid edirlər. Təsəvvür edirsiniz. Niyə icab sizdə məcburi deyirlər. Provokasiya eləyən bəzi qadınların həbsindən sonra bizə sanki hicablara bizim ölkəmizdə təzyiq olunurmuş
kimi mesajlar ünvanladılar Arazın otayından. Və bunlar böyük təhlükələrdir və mən bu gün sizi efirimizə dəvət eləməklə, sizi danışdırmaqla həm Azərbaycan qadınına, həm də bizə mesaj verən tərəflərə bir cavab vermək istədim ki, əslində doğru və yanlış bəllənsin, müəyyənləşsin. İnşallah. Təşəkkür olsun. edirəm Çox dəvətimizi sağ olun. qiymətləndirdiyiniz üçün. Hörmətli dostlar, dəyərli izləyicilərimiz, bu gün qeyd elədiyim kimi bizim qonağımız, bu dəfə adını düz deyəcəm, Hədiyə Əzizi idi. Çox sağ olun bizi izlədiyiniz üçün. Təşəkkür eləyirik. Çox sağ olun. Sağ olun.